İndi isə daha ətraflı. Bugün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva paytaxtın Binəqədi rayonunda 300 saylı tam orta məktəbin 960 şagird yerlik yeni tədris kompleksinin açılışında iştirak ediblər. 300 saylı tam orta məktəbin 960 şagird yerlik yeni tədris kompleksinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bura gəldilər. Təhsil müəssisəsinin direktoru İradə Xəlilova görülən işlərlə bağlı məlumat verdi. Məktəbin yeni tədris kompleksində ən müasir şərait yaradılıb. Burada şagirdlər müxtəlif laboratoriyalarda əyani təlimlər keçərək biliklərini artıra, idman zalında idmanın müxtəlif növləri ilə məşğul ola biləcəklər. Salam, hörmətli cənab prezident, hörmətli mehman xanım, xoş gəlmişsiniz. Bu gözəl məktəbə görə, bu gözəl zala görə sizə dərin təşəkkürümüzü bildiririk. Bəli, məktəb indi yeni görkəm alıb, ən yüksək standartlara cavab verir və burada əminəm ki, uşaqlar yaxşı nəticələr göstərəcəklər. İnşallah. İcazənizə sinifimizdən xatirə şəkildir. Bəli, gəlir. Bu təhsil ocağının binası 1932-ci ildə tikilib. O zaman məktəb 400 şagird yerliyi olub. Hazırda isə burada yeni istifadəyə verilən tədris kompleksi ilə birlikdə ümumilikdə 1944 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 138 müəllim heyəti məşğul olur. Ötən tədris ilində təhsil müəssisəsini bitirən məzunların 77%-i ali məktəblərə qəbul olub. Ümumilikdə hər il bu məktəbin məzunlarının arasında 600-dən çox bal toplayan və ölkəmizin ali təhsil ocaqları ilə yanaşı nüfuzlu xarici dövlətlərin universitetlərində də qəbul olan məzunlar var. Məktəbin şagirdləri bir çox bilik, idman yarışlarında, olimpiadalarda müxtəlif medallar qazanaraq təhsil ocağını layiqincə təmsil ediblər. Hoş gəlmişsiniz, dərin hal başlamalarım. Ben Mehman. Salam. Əllər. Dərslər necə keçir? Çox yaxşı. Gözəl, bizim məktəbdə hərbi kabinetdə çox olmayıb. Olmayıb. Birinci dəfədir ki, belə bir kabinetdə bizim uşaqlar vətənpərvərlik dərsi keçəcəklər. Əlbəttə. Vətən sevməyi bacarırlar, daha məsuliyyətlə bu seviyyəyə yanaşacaqlar. Çox vacibdir ki, uşaqlar vətənpərvərlik ruhunda tərbiyə alsınlar və gələcəkdə ölkəmizin inkişafı üçün öz dəyərli töhfələrini bilsinlər. Sizi təbrik edirəm uşaqlar. Çox sağ olun. Sağ olun. Hər bir dövlətin inkişafı və gələcəyi onun təhsil səviyyəsi ilə bağlıdır. Bu sferəyə qoyulan investisiya gələcəyə yatırılan sərmayədir. Azərbaycan bu baxımdan hazırda dünyada lider ölkələrdəndir. Heç bir ölkədə bu cür qısa müddət ərzində bu sayda məktəb tikilməyib. İndi bütün yeni təmir olunmuş məktəblərdə bu ekonomi otaqlar sinirlər yaradılır. Bizim məktəbin yeməkxanası da olmamışdır. Kiçik bir qısım otaqdan bu fəlki istifadə edilir. Bizim məktəb, bizim şagirdlərimiz üçün, valideynlərimiz üçün bu bina sizin bilik günə ən böyük hədiyənizdir. 2000 nəfər üçün bura kifayət deyil. Bəli, bəs deyil. Çünki növbələrdə tənəffüsləri biz birinci dəfə 10 dəqiqə veririk. Hər növbə arası iqtidarlar ayrı, bölgələr ayrı vaxtlarda. Beləliklə, təhsil sahəsində aparılan istilatlar çərçivəsində təhsil müəssislərinin inşası bu skeranın keyfiyyətcə yeni mərhələyə qədəm qoyması ilə nəticələnib. Dövlət səviyyəsində bu istiqamətdə atılan adımlara Heydər Əliyev fondunun töhfələri də olduqca mühümdür. Fondun bu sahədə həyata keçirdiyi layihələrin coğrafiyası və miqyası isə ilbəil daha da artır. Qalların hazırlığı belə. Yaxşı. Rəsim işləyir, rəsim dərsimizdir. Hamısı çəkib gözəl. Rəng, çox gözəl rənglər, qırağa çıxmadan. Azərbaycan bayrağı. Yerimizə gəlmişdik. Çıxmadık hər bir yer. Biraz danışdık çünki bayrağı üçün. Fəaliyyət.
Uğurlar sizə, hamınıza. Yaxşı oxuyun uşaqlar, müəllimlərinin sözünə baxın və çalışın ki, əlaçı olasınız. Məktəblərin müasir səviyyəyə çatdırılması, onların maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində görülən mühüm işlər, şübhəsiz ki, müəllimlərin iş, şagirdlərin isə təhsil almaq şəraitini yaxşılaşdırmaq baxımından da əvəzsiz rol oynayır. Yeni məktəb bəyənirsiniz, başınıza gəlin. Sizə uğurlar. Sağ olun. Çox sağ olun. Biz təşəkkür edirik sizə. Görülən işlərin nəticəsində şagirdlər geniş, işıqlı, hər cür zəruri tədris avadanlığı ilə təchiz olunan otaqlarda elmin sirlərinə yiyələnə, müəllimlər isə müasir şəraitdə şagirdlərə dərs deyə biləcəklər. Salam. Hoş geldiniz. Çok sağ olun. Bir görüşmek. Sağ olun. Sağ olun. Sağ olun. Çok şadır sizi görmemize. Çok sağ olun. Bize bir güzel mektep baş ettiniz. Güzel şerayet yarattınız. Evet. Evet. Cihazlar da var. Evet. Çok sağ olun. Çok sağ olun. Her şeye göre çok sağ olun. Çok sevinirik bugün bizler bizim. Uşaqlarımız da biz de çok sevincliyik. Yani biz size teşekkür ederiz. Sağ olun. Her şeye göre çok sağ olun. Öyle güzel mektepte neticeler de yüksek olmalı. İnşallah, inşallah. Neçinci sınıfsınız? İnşallah. 7. Size uğurlar arzu ederim. Rus bölmesi. Bəli, bəli, Rus bölmesi de. Bəli, bəli, Rus bölmesi de. Yaxşı. Sağ olun, sağ olun. Sağ olun, sağ olun, çok sağ olun, çok sağ olun, çok sağ olun. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva hər il ənənəvi olaraq bilik günündə məktəblərdə olur, pedaqoji heyət, şagirdlər və onların valideynləri ilə görüşürlər. Bu, dövlət başçısı və birinci xanımın Azərbaycanda təhsilin inkişafına göstərdikləri diqqətin növbəti təzahürüdür. Allah Allah sizi qorusun. Yerin göndərməsindən tut eləsin. Ailə üzvləri. Dövlətimizin başında həmişə görkəm budur. Bizim prezidentimiz, hörmətli Mehriban xanım. Sizi burada görməyimizə çox şadır. Mənim nəvəm də bu məktəbin prezidentinə qəbul olur. Mən öz adımdan, valideynlər adımdan sizə təşəkkür edirəm ki, siz bu cür gözəl şərait yaratmışsınız. Allah sizin canınızı sağ, ömrünüzü uzun eləsin. Çox sağ olun. Mən də çox şadam ki, yeni dərs ilini uşaqlar yeni məktəbdə başlayırlar. Müəllimlərin də iş yeridir, valideynlər də razıdır, uşaqlar da razıdır. Müəllimlər də razıdır. Yəni bizim əsas məqsədimiz ondan ibarətdir ki, xalqımız razı olsun. Gündən günə xalqımızın yaşayış səviyyəsi qalxsın, artsın, gözəl məktəblərdə uşaqlar oxusun və son illərdə doğrudan da məktəb tikintisi istiqamətində çox böyük işlər görür. Təkcə onu demək kifayətdir ki, 3200-dən çox məktəb tikilib və ya təmir olunub son illərdə. Həm Bakı şəhərində, həm bütün bölgələrdə. Və bu il 80-dən çox məktəb yenidən tikiləcək və hələ də təmirsiz olan məktəblərdə təmir işləri gələcək illərdə mütləq aparılacaqdır. Və bu məktəb oradan da göz oxşayır. Bütün lazımı şərait yaradılıb, avazanlıqlar da təchiz edilib və mənə verilən məlumata görə məktəbin əvvəlki görkəmi çox acınacaqlıyır. Yəni, burada müəllimlər üçün də böyük çətinliklər var idi. Uşaqlar da belə təmirsiz, yararsız vəziyyətdə olan məktəbdə oxuyurdu. İndi bu şərait yaradıldı. Amma bu işin bir hissəsi. Əsas məsələ, əlbəttə ki, yəni gözəl şəraitlə bərabər o ki, təhsilin səviyyəsi yüksək olsun və orada oxuyan uşaqlar gələcəkdə həyatda layiqli yer tuta bilsinlər. Ona görə təhsilin səviyyəsinin qaldırılması bugün gündəlikdə duran vacib məsələlərdəndir və bu istiqamətdə də nəticələr var.
Onu da bildirməliyəm ki, son illərdə müəllim peşəsini seçən uşaqların sayı artır. Həmişə müəllim Azərbaycanda çox hörmətli peşə olur. Həmişə müəllimə böyük hörmət olur. Bugün isə bu daha da yüksək səviyyədədir və müəllimlərin əmək haqlarının qaldırılması, iş şəraitinin yaxşılaşdırılması, bax, bu nəticə gətirib çıxarır ki, müəllim olmaq istəyənlər əvvəlki illərlə müqayisədə böyük dərəcədə artıb. Ona görə uşaqları, valideynləri, müəllimləri yeni məktəbin tikintisi ilə əlaqədar təbrik edirəm. Sağ olun. Prezident, icazə verir biz də kollektivimiz adına minnətdarlığımızı sizə çatdırım. Sözünüzü minnətdarlığımızı çatdırmaq üçün söz tapa bilmirik. Cənab Prezident, yeni məktəblər tikirsiniz, təmir etdirirsiniz. Bu təhsili olan münasibətdir, bu dövlətə olan münasibətdir. Sizin tapşırığınıza əsasən tikilmiş bu yeni məktəb binası bilik günündə bizə ən gözəl hədiyyədir. Biz hər zaman sizin qayğınızı hiss edirik. Belə gözəl, möhtəşəm məktəb binasının istifadəyə verilməsi biz müəllimləri ürəkdən sevindirir, daha yaxşı işləməyə həvəsləndirir, məsuliyyətimizi daha da artırır. Mən məktəbimizdəki kimya laboratoriyasını, kabinetləri gördüm, mən özüm kimya müəllimiyəm. Biz əvvəl belə laboratoriyalar, kabinetləri biz ancaq filmlərdə görürdük. İndi bu Azərbaycanın reallığıdır. Bilirik, dünyada baş verən bir çox münaqişələr, problemlər baş verir. Azərbaycanımızda sizin sayənizdə sabitlikdir, əminamanlıqdır. Bu sizin uzaq görən siyasətinizin nəticəsidir. Əldə olan uğurlarda Mehriban xanımın, əzizimiz, çox hörmətli, biz sizi dünyalar qədər sevgimizi çatdırmaq üçün sözlər acizdir, Mehriban xanım. Sizin sayənizdə bir daha çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb bizimlə görüşə gəlmişsiniz. Cənab Prezident, bu gözəl məktəbə, ümumiyyətlə gördüyünüz bütün işlərə görə sizə kollektivimiz adına öz minnətdarlığımızı bildiririk. Allah sizi qorusun, əzizimiz Mehriban xanımı qorusun, bütün ailənizi qorusun. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Bu sözlərə görə sizə bir daha uğurlar, təbriklər və burada əminəm ki, oxuyan uşaqlar gələcəkdə həyatda layiqli yer tutacaqlar və dövlətimiz üçün, xalqımız üçün böyük işlər görəcəklər, bizim ümumi inkişafımıza öz töhfəsini verəcəklər. Sağ olun. Belə gözəl həyat şərait qurursunuz hamınıza. Biz də borcumuz odur ki, o gəncləri, uşaqları sizin adımlarınıza layiq yetişdirə bilək. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Əvvəldən pis şəraitdə dərs keçirdi uşaqlar. İndi belə prezidentimizin sayəsində belə bir böyük məktəb açdılar, verdilər uşaqlara. Mənim nəvəm də burada oxuyur 5-ci sinifdə. Bilik günündə bizim üçün ən gözəl hədiyyə oldu. Məktəbimiz uzun illərdir ki, qəzalı şəraitdə idi. Bizim üçün çətin idi bu cür şəraitdə işləmək. Hal-hazırda belə möhtəşəm yeni məktəb binası tikilib istifadəmizə verilib. Biz çox sevinirik. İbtidai sinif müəlliməsiyəm, həm də valideynəm bu məktəbdə. Biz məktəbimiz köhnə olanda çox çətinliklərlə üzləşirdik. Evladım, mən birinci növbə, o ikinci növbə, yəni çox çətin olurdu bizə. Möhtərəm prezidentimizə öz təşəkkürümüzü bildiririk. Çox sağ olsun, bizə belə möhtəşəm məktəb tikdirdi. Yəni, çox rahatdır. Mən məktəbə gəlmişəm birinci sinifə. Dərslərimi yaxşı oxuyacam. 5 alacağım. Uzun illər 2 növbə 400 nəfərlik yerdə 2000-ə yaxın şagirdlə təhsil alırdıq. Məktəbimizin idman zalı, akt zalı, yeməkxanası, laboratoriyaları yox idi. Amma hazırda cənab prezidentin sərəncamı ilə tikilən 2019-cu ildəki tikilən bu yeni bina, bu gözəl, möhtəşəm bina bizim bilik günümüzə, şagirdlərimizə, valideynlərimizə, müəllimlərimizə böyük bir hədiyyədir.